Salam, hər vaxtınız xeyir. Abituriyentlər və şagirdlər. Mən Günel Əliyev bu dəfə sizə maraqlı bir video təqdim edəcəm. Amma öncə onu qeyd edeyim ki, bu video həm müəllimlər, həm şagirdlər, həm abituriyentlər, yəni hər bir kəs üçün faydalı, maraqlı bir video olacaq. Və bu dəfə gördüyünüz kimi bir nəfərlə, belə deyim ki, bir şagirdlə, Əsma ilə video çəkəcək. Çox maraqlı bir video olacağını inanıram. Bugün nədən danışacaq? Əvvəlcə onu deyim, kurikulumda yəni məşhur bir mövzudan son illərin xüsusilə imtihana düşən mövzulardan biri olan Jean Piaget'in kognitiv inkişaf mərhələsi haqqında danışacaq. Kognitiv inkişaf mərhələsi ilə bağlı əgər yanınızdadırsa video çəkmişdim, videolar çəkmişdim və mən o vaxt dedim ki, əməliyyat öncəsi mərhələ ilə bağlı bir uşaq hələ ki, belə deyim də, yoxdur. Əgər bir uşaq tapsam, onunla da belə deyim, maraqlı, fərqli bir uşaq, onunla video çəkəcəm və elə oldu ki, yəni ağlımda Əsma var idi və bugün Əsma ilə video çəkirik, sizə təqdim edirik Zoom-da. Və istəyirəm, mən vaxt itirmədən Əsmanı salamlayım. Əsma, salam. Salam. Necəsən? Yaxşıyam. Gəl, biraz özündən danışaq əvvəlcə. Mən sənə suallar verəcəm, amma ondan öncə birinci başlayaq özün haqqında danış. Harada oxursan, hansı məktəbdə oxursan? Biraz özün haqqında. Bilgiyə sinifində oxuyuram. Orada dostlarım var. Dostlarımın adı da Mələk, İnci, sonra Dilək, Rəmzat. Hansı məktəbdir? Bilgi. Hansı məktəbdə oxuyuram? 95. Bilgi. Bilgi 95 nömrə. 95 nömrə. Aha. Əsma Səfərli, soyadında Səfərli. Aha, bax, mən bilirəm ki, sən belə yəni istedadlısan, dərslərinə həvəslə yanaşırsan, maraqla yanaşırsan, amma sənin haqqında başqa bir məlumatım yoxdur. Onu belə bilirəm ki, çox şirinsən, yəni gözəlsən, bunları bilirəm, amma başqa mənim məlumatım yoxdur ki, məsələn, nəyi xoşlayırsan, nəyi xoşlamırsan. İndi mən sənə suallar verəcəm, yəni sualları da yəni hər kəsin nəzərinə çatdırım ki, biz hazırlaşmamışıq, belə ekspont olacaq, çünki onda daha maraqlı olur. Mən sənə suallar verəcəm, yəni bildiyin cavabları deyəsən, öz başa düşdüklərini. Bax, gəl sənə ilk olaraq bu sualı verim. Deməli, qeyd etdik ki, 6 yaşım var, düzdür? 6 yaşım var elə, Əsma. Bəli. İşdirsən. Bəli. Bax, nəyə xoşlayırsan, hansı oyunları xoşlayırsan? Klas-klas oynamağı xoşlayıram, sonra top oynamağı xoşlayıram. Top oynamaq, həyətə düşmək. Həyətə düşməyi də xoşlayıram əslində. Yəni, həyətə düşmək oynayırsan belə. Bəs telefonla oynayırsan, indiki uşaqlar daha çox telefonla oynayır. Məsələn, telefonla oynayırsan... Planşetlə oynayıram. Sən planşet daha böyüklə oynayırsan. Aha, maraqlı cavab idi. Məsələn, nə oynayırsan planşetdə? Oyunum var da, tonzat oyunum var, yarışma oyunları, top oyunları, şarkı. Aha, oynamaq maraqlıdır, yoxsa belə həyatda dostlarla oynamaq? Həyatda göstərilən oynamaq maraqlıdır bəncə. Aha, onda həmişə dostlarla oynadın, niyə telefonda oynayırsan? Evdə duranda telefonla oynayıram bir dənə flaşetlə. Evdə duranda planşetlə oynayırsan. Bəs yaxşı, məsələn, oyuncaqların var, kulağın, başqa oyuncaqların. Onlar da oynayıram artıq sırada. Məsələn, sevdiyin kulağın var, var. Yəni hansısa bir kulağın, oyuncağın var. Aha. Onun, indi anamı desən, gətirə bilər məsələn yanına. İndi haradadır o oyuncağın, kulağın? Yaxındadır. Oradadır tam. Oyuncaqların içində. Onda anana denən 11-in gətirsin sənə. Bax, məsələn, sən oyuncağı niyə sevirsən? Nəyə görə sevirsən yəni? Çünki geçən gün, bütün gün onun oynayıram. Bütün gün onun. Məsələn, onun adlarına ad verirsən, nəsə bir ad. Vermişəm, adı da Tanya. Aha. Tanya. Aha. Niyə Tanya adı vermişsən? Xoşun gəlir bu adda. Tanya gəlsə biz də onu görərdik. Yəqin o sarışındır, belə
Gözleri mavidir, yoxsa elədir. Hə, o ruslara oxşuyur onda, ona görə sandım. Baxım, hə, gördüm, mən görməmiş onu təsəvvür elədim, elə düzdür. Aha, sarışındır, nə qəşəng kukladır. Gözləri nə rəngdir, mavidir. Mavi, səs də çıxardı. Ne bilsin? Tanya, mesela sen Tanya ya ne diyorsun? Onun neçə yaşı var? Yaşı var ümumiyyətlə. Yaş koymuşam. Mesela 5 yaşı var. 5 yaşı var. Ha. Sənin 6 yaşın var, onun 5 yaşı var. Hı. Aha. Onda senden neçə yaş balacadır? 1 yaş balacadır. Ama ben şimdi sana böyle diyeceğim, yani sen anasan güya ki de, yani bir oyun oynuyoruz mesela, sen anasan o senin evladındır. Sen ona ne deyersen, yani o ağlayır mesela, ağlayır veya yemek istiyor, mesela sen onu nece sakitleştirirsen, yatmak istiyor ve sen istiyorsan ki onu yatırdasan, yani nece yatırdarsan, ne yersen, ne deyersen ona, özün pis aparsa ne deyersen, yemek istesen ne deyersen, yemek yani onunla danışabilirsen. Yemek istese yani yemek verebilirim. Ve açsa bir susasa da su verebilirim. Mesela su versen içebilir o suyu. Oyuncak suyum var aslında. Oyuncak su. Ve o hakiki suyu içebilmez. Yok içebilmez çünkü ağzını açamıyor. Ve yaxşı ağzını açsan onda da içebilmez. Onda yok çünkü utanmıyor. Aha. Onda o canlı değil. Canlı değil yok. Canlı. Canlı ne demektir? Mesela sen canlısan, ben canlı. Ne demektir canlı? Canlılar yani torpaq, ağac, gül. Bunlar canlılardır. O canlı değil. Yani bəs onda onunla necə danışırsan? Mesela yatanda yanında yatır, yoxsa ayrı yatır? O yatır, aslında oyuncaklarımın yanına koyuram. Oyuncaklarımın yanına koyuram. Ama mesela ben uşaq vaxtı oyuncaklarımı 4-5 tane kuklanı yanıma koyurdum. Hamısıyla birlikte yatırdım. Yani sen onu ama düşünürsen ki, mesela o insan kimi fikirləşə bilmir, danışa bilmir. Mesela seni başa düşə bilmir o. Tanya. Tanya yok, başa düşmür. Sen başa düşmür. Sen başa düşmür ama sen onu oynadın. Yani elə kukla kimi oynadırsan da belə hoşuna gəldi. Bak mesela senden küssə nə deyərsən ona? Nə? Senden küssə bak mesela incisə. Mesela sen onun xətrinə dəyirsən küsüb. Ona nə deyərsən Tanya'ya, nə deyərsən ki barışsın? Mesela könlü necə alarsan, bax, nə desən barışa? Mesela, yani söz... gəl oynayaq, gəl səndən top oynayacağım, nə istəyirsən sən alım. Mesela nə alarsan? İstədiyi oyuncağı, istədiyi topu alabilirim, istədiyi şirniyyatı alabilirim. Özüm pişirə bilərsən, mesela deyir ki, mənə tort pişir. Yani özüm pişirə bilərsən, yoxsa... Deyir ki, istirəm sən pişirəsən də, yəni o, çünki xətrinə sən də pişirə bilərsən üzərlərindən olur. Yəni, evi yandırmazsan ki, pişirəndə. Sən bayaqdan deyirsən ki, o canlı deyil. Yaxşı, canlı deyilsə, onda o necə səndən nəsə, tort istəyə bilər, yemək istəyə bilər. Yani yemezdə pişirməyəcəm ya da yani o istəmir danışamayır. Ama yani bir qədər danışa bilir aslında. Prosus o yemir axı tortu zadı. Bəlkə adı gün oldu onu. Bəlkə tort üfləmir axı. Ad günü nə vaxtı? Ad günü özündən bir tarix bilirsən ki, yəni bu vaxt onun ad gündür. Məsələn,
Bir tarihinden sonra, mesela bu günden sonra bir tarih koyarsan da ona abi. Bak bu gün annesi değil. 26 Noyabr'dır da. Mesela hani bugün yadında sakla biz ders çektiğimiz gün. Bugün onun ad günü olur. Bugün Yaxşı ad günü çağırarsan. Ha, bir gün mesela onun iyiyim de günü olabilir. ki yani. Mesela İyi. iyiyim de olabilir. Arkus da olabilir. Bence Arkus'tadır. Avusta yay vakti. Ay ay Onda gider. Siz Hardas'a bir meşede ad günü geçirersiniz. Kebap yersiniz. O da yiyebilir. yiyemez. Ama bir şey diyeyim müəllimlər üçün, yəni bizi dinleyenler için. Bak bu eşyaları canlandırmaq əməliyyat öncəsi mərhələdə animizm adlandırılır. Yəni bu yaşda olan uşaqlar, belə hesab olunur ki, 2-7 yaş aralığında olan uşaqlar eşyaları canlandıra bilir. Düz dəsmə bir qədər tərəddüd elədi, yəni fikirləşir ki, danışır mı, danışmır mı, amma istənilən halda sən də düşünürsən ki, yəni elə bu yaş mərhələsinə uyğun. Sən də düşünürsən ki, müəyyən qədər bak. Yəni deməli bu mərhələnin xüsusiyyətləri səndə də var. Bax bunları dedik. Sonra bax maraqlı suallar çoxdur. Mən onlardan sənə verəcəm. Dedik ki, yəni bir daha qeyd edirəm, bu animizm oldu. Yəni əşyaları canlandırmaq. Bəs yaxşı. Bax mən sənə deyirəm ki, bulud. Bulud deyəndə sənin ağlına nə gəlir? Bulut deyəndə, məsələn, göydə uça bilər bulut, amma ona yaxınlaşamadı. Çünki o çox uzaqlardadır. Yaxın görsən, amma uzaqlardadır. Samolyotla gelsen, gel gedersen. Aslında o yumuşak değil. Onun içinden geçmək olur. O yumuşak değildir. Ama içinden geçirir onun samolyotla. Samolyot onun içinden geçer. Bulu da değil samolyot. Burada yok dayanmıyor. Çünkü içinden geçir. Aha. Çünkü onun içinden geçer. Deyə bilmir ona. Bəs yaxşı, yağış nədir? Yağış sudur da adamın üstüne su dökülür. Ve Su tökülür adamsa. Ay, bəs yağış yağanda nə götürürük bizi ıslatmasın deyə, üstümüz ıslanmasın deyə? çatır. Çətir götürürük. Çətir necə olur, nəyə bənzəyir? Bax, məsələn, onun təbiətdə nəyə bənzəyir? Çatır böyle dairedir. Altında da böyle hat vardır. Orası da burulur. Bu düzdür, bu biraz belki de senin yaşın için çətin olur, ama yine dediğim, bak deyirik ki, mesela biraz edebiyatta böyle inşa yazanda biraz farklı obrazlı olsun diye. Deyirik ki, mesela bulut, yani yağışlar, yağış. Demek ki bulutların göz yaşıdır. Bak. Bulut şey böyle karalarında yağış yağır. Bak yağış, yağış, bulutun göz yaşıdır. O nedir? Yağış elə bir bulut. Bulutlar birbirlerine şey yapışırlar ve yağış yağar. Onlar Aha, yağış aslında yağar, yağış. Aha. Biz şimşek çakmağını eşitmişsin. Yani şimşek nedir? Ağılına ne gelir şimşek diye? şimşekle. Şimşek yağış yağanda olur. Şimşek. Şimşek hem yağış yağanda olur. Hem de Aha. Aha. Yani şimşek çakırdım. Aha. Mesela demeli indi bu oldu simbolik düşüncədir. Bunu mən bizi dinleyenlere, izleyenlere deyim. Simbolik düşüncə, yani simbolik düşüncə oldu ki, əməliyyat öncəsi mərhələdə, yani ilkin əməli mərhələdə deyilir buna. Bu mərhələdə olan uşaqlar, yani əsma yaşında olan uşaqlar, onlara deyilən o sözlərlə bağlı müəyyən təsəvvürə malikdir. Həqiqətən də biz yenə də gördük ki, əsma, məsələn, bulud dedim, alnına nəsə gətirdi, yağış dedim, alnına nəsə gətirdi, şimşək dedim, onun kimi, yani çətir dedim. Deməli, düşünebilirsen bu da düzdür. Aha. Tanya necə? Tanya kulağı asır. Sence indi bizim dersimize kulağı asır. Kulak asamaz çünkü o eşiden verir. Cansızlar kulak asamaz ve eşidenmez ve görenmez ve nefes alamaz ve danışamaz çünkü o oyuncaktır, cansızdır ve terpenemez özü ve biz terpenebiliriz ancak. Tamam, tərpədim.
Aslında bir şey deyim, yani bu mərhələdə olan uşaqlar dediğim kimi onları canlandırırlar, düşünürler ki yani canlıdır bu əşya kukla, ama sen görünür ki biraz daha yuxarı səviyyədə, yani beynin daha yaxşı inkişaf edib deyə sən elə bilsən ki bəli o can, yani canlı deyil də başa düşürsən. Düzdür, müəyyən qədər belə öz yaşına uyğun, biraz da öz yaşından artıdır, bu aslında yaxşı bir şeydir. Hə, sonra gəlirik egosentrizm. Egosentrizm nə deməkdir? Yəni bu yaşda, əsma yaşda olan uşaqlar, Tanya yaşda da, yəni Tanyanın da 5 yaş var, o da bu yaşa aiddir. Yəni bu yaşda olan uşaqlar deməli nə düşünürlər? Elə bilər ki, hər şey onlar üçündür də. Yəni bax mən bu sözə deyirəm. Bax əsma məsələn, günəş niyə çıxır? Yəni səncə günəş nəyə görə çıxır? Çünki şey, gündüz olanda günəşlər açılır, amma gecələri günəş açılmır. Gecələri ay çıxır. Məsələn, tam yumru ay çıxa bilər, bir də yarım dairə ay çıxa bilər. Yəni, günəş niyə çıxır, kimdən ötürü çıxır belə deyək də, kimə görə? Məsələn, kimə görə çıxır günəş? Güneş. Sənə görə çıxır, yoxsa məsələn bütün insanlara görə? Günlərə görə çıxır, canlılara görə çıxır və əgər günəş olmasa hava isti olamaz, üşüyə bilərik. Günəşsiz aydın olamaz, kör, ışıq olamaz. Bəs təkcə sənə görə çıxmır günəş? Yəni günəş sənə görə çıxmır. Sənin özünə görə, Əsmaya görə. Yox. Sənə görə? Yox. Sənin anan tutmadı. Bax, əslində bu yaşda olan uşaqlar egosentrizm odur ki, düşünürlər ki, yəni hər şeydə, həyatın mərkəzində, dünyanın mərkəzində onlardır da. Yəni, məsələn, bu yaşa görə sən deməliydin ki, günəş mənə görə çıxır. Amma sən bunu demədin, sən biraz da görünür ki, yenə yüksək düşünürsən. Mən növbəti sualımı da verim. Bax, günəş niyə batır? Bundan öncəki egosentrizm idi, bunu da deyək. İndiki isə artifikalizm adlanır. Artifikalizm nədir? İndi birazdan deyəcəm. Günəş niyə batır? Günəş. Aha. Niyə batır səncə? Yəni, niyə bata bilər günəş? Niyə yoxa çıxır? Ağılına nəsə gəlmir. Günəş, bax, məsələn, günəş əgər çıx, yox olsa, yox olmasa əgər günəş yatan var, yəni yuxumuz gözümüzdən dökülə bilər. Gecə olur batdıqdan sonra günəş, ay çıxır və yatırıq biz. Yatırıq. Amma günün istisi vuranda da yatırıq da birdən o da var. Bax, məsələn, Tanya'dan soruş gör, o nə fikirləşir? Günəş niyə batır? Tanya'dan soruşanları, bax, o danışmır. Ha, o danışmır. Amma bayaq dedin ki, başa düşür. Bəlkə başa düşər. Günəş niyə batır? Bax, sən yaşda olan uşaqlar bu suala, məsələn, belə cavab verə bilərlər ki, günəş ona görə batır ki, bataryası tutarıb onu. Yəni, günəşin bataryası. Məsələn, o kuklanın, yəni Tanya deyək də, kukla demiyorum, Fətinə deyək də, Tanyanın bataryası var da, yəqin ki, o bataryayla oxuyur. Onu çıxarsaq oxumaz. Var bataryası? Bataryası hə var, içindədir. Neçədə nə bataryası var onun? Əslində, onun düyməsini çıxardığında səs çıxmır, onun düyməsi var içində. Yəni, indi onun, məsələn, onun bataryası var da, günəşin də bataryası var da, yəni var səncə? Yoxdur. Günəşin bataryası var, pardon, yoxdur bataryası. Günəşin yəni nə bataryası ola bilər, yəni onu batarya takmağa yeri yoxdur. Və onu, o açılmır, onun arxası açılmalıdır, batarya qoymalıdır, ona görə batarya yoxdur. Və canlıların bataryası olmur. Və günəş canlıdır. Bax, sən deyirsən ki, günəşin bataryası yox. Yəni, sən göyə çıxmışsan nə vaxtsa, göyə çıxmışsan nə vaxtsa, göydə olursan. Göyə yox, çıxmamışam. Hələ bilmirəm, göy necədir. Amma çıxmağı fikirləşirsən göyə. Hələ, fikirləşirəm. Nə fikirlə bilərsən oraya?
müzik edebilirim. Mesela samanyolu Yani... gibi, mesela tayyareye mimsen biri gidemem güneşe. Çünkü güneşe hiç vakit çatamam. Güneş Ama bu ne? yaxşı deyək ki gedə bildik də. Aha. Məsələn gedə bilsən, bax ora avtobusla getmək olar səncə? Yok, Göyə avtobusla. avtobusla gitmeye olmaz. Çünkü avtobus uçamıyor. Tabii mi? Aha. Yaxşı, bu da maraqlı cavab. Deməli mən indi müəllimlərə bir onu deyim, yəni bizi izləyən hər kəsə. Artifikalizm adlanır bu. Yəni nə artifikalizm adlanır? Əməliyyat öncəsi mərhələdə olan uşaqlar, məsələn günəş niyə batırdı desək, desək ki bataryasını söndürəndə və yaxud niyə çıxır bataryasını yandıranda, bu cavablar artifikalizmdir, amma yenə də Əsma belə fərqli, qeyri-adi maraqlı cavablar verdi. Yəni Əsma, bir də bax sənə belə bir şey deyim. Sən dedin ki dostlarınla oynayırsan. Ama sen dostlarınla oynayanda ne danışırsınız, ne hakkında söhbət edirsiniz? Bayağı dedin klas klas oynuyoruz. Mesela gizlangaç Böyle oynuyorum. oynuyorsunuz. Bizim vaxt, yani bizim vaxtlarda uşaqlıkta yer düşüşü oynuyordu. Oynuyorsunuz siz onunla, yoksa ortada kaldı var idi. Yok, Şimdi o ben de oynar oynamış hele biz uşaqlar. bilmedi. Oynamamış hele oynamak bilmedi biz oynarım. Şimdi telefondan oynuyor bütün uşaqlar. Onu gördü, oyunlar yaddan çıxır. Şimdi sen dedin oynuyoruz klas klas. Hala ben təəccübləndim ki, yani oyun oynayanlar var. Ama biz həmişə oynuyorduk yadımdadır ki, yəqin indi o məni izləyən, məndən yaşlı olan, biraz böyük olan, kiçik olan müəllimlərdir. Onlar da oynayıblar bu oyunlardan. Yer düşen, ortada kaldı. Böyle maraqlı oyunlar idi. Oynuyorduk. Sonra da axırda yorulurduk, gəlirdik belə həvəsindən yemək yedik. O vaxtlar biraz daha maraqlıydı. Bəs yaxşı, sən dedin ki uşaqlarla oynayanda belə nədən danışırsan? Yəni xüsusən hər hansı bir maraqlı söhbətiniz olur? Böyle olur. Nə danışırsınız məsələn? Mesela. Dostlar, yaxın dostum, bax birinci danışanda adlarını çəkdin. Ən yaxın dostum var. En yakın dostum Melek'ti. Mələk. Aha, sinif yoldaşındır yəqin. Böyle. Bax məsələn onu deyim ki sən belə də tam olaraq hatırlamırsan ya bəlkə nə bilim fikirləşsən deyərsən. Yəni əməliyyat öncəsi mərhələdə olan uşaqlarda buna deyilir toplu monoloq. Yəni topluda olsalar da çox insan içində olsalar da dostlarınla tanışlarınla onlar öz aləmlərində olurlar da. Yəni öz-özünə danışırlar. Əslində danışırlar məsələn uşaqlar sən yaşda olan bir yerdə toplaşırlar ama hərəsi özü üçün danışır. Yəni öz aləmində olur bax belə deyək. Bəs Əsma, sənə bir iki dənə də sual verim. Əslində çox maraqlı danışırsan. Suallara da maraqlı cavab verirsən. Yorulmursan ki belə dərslə. Çok yorulmuyorum. Bax, məsələn, səhər yuxudan saat neçədə durursan? Yəni saat neçədə uyanırsan? Onda. 10-da. Aha, niyə elə gec? Məktəb saat neçədə açılır? 8'de. Məktəb 8-də açılır, sən 10-da durursan yuxudan. Ama yuxum Onda. gelir. Arada sırada tez uyanırım. Ama fikrim Aha. o kadar geldi, o kadar dedim de. Neyle geldi onu görüyor. Ama aslında el olur ki tez durup gelirsen. Yani derse gecikmirsen. Yani 10'da uyanmak o senin hep ki Saat hayal. 6'da da dururum arkadaşlarda. Mektep olmayan da saat 10'da dururum. Mektep olan da saat 6'da dururum. Ve saat altta durmak çetin değil. Benim için mesela çetin değil. Ben Yani durabilirim. ha, mesela hiç şey olup yüreğinde değil sanki. Yani bize hiç kim kulağı asmıyor. Sen narahat olma. Yani müəllimlerin de kulağı asmıyor. Anan da kulağı asmıyor. O Tanya'ya bakır. Tanya'yla sohbet edilir. Ve sen benden danıştın. Hiç kim eşitmir elə bil ki. Mesela məktəbə durup gedəndə hiç deyirsən ki nəyimə lazımdır bu məktəb, neynirəm məktəbə gedir, yatırdım da qəşəng gedir. Heç belə fikirləşirsən? Yo, elə fikirləşmirəm. Məktəbə getməsəm əgər pis oxuyaram və böyüyəndə işə gedənmərəm, işləyənmərəm. Ha. Bəs bayaq demin yəni bu suala gəlirdim ki, səhər duranda nəsə yeyirsən, məsələn, səhər yeməyi, yoxsa elə Səhər çay yeməyi içirsən?
Səhər yeməyi yumurta zat yerəm, qayğanaq zat yerəm. Baba sen bugün deyək ki, səhər yeməyi yedin, sabah yemədin. O niyə, yəni onu necə izah edersen? Onda o demək ki, səhər, yəni həmin gün sabah açılmayıbdır. Yəni sən o hadisəni təkrar eləmədin. Onda sabah açılmayıb, yoxsa yəni niyə bu sabah yemədin? Yəni həmin gün sənin yadında necə qalar? Yoxsa Yazıldı. yəni sən özün məsələn bu səhər mən hər gün yumurta yeyirəm, bir səhər yemədim. Və yaxud hər axşam yatıram, bu axşam məsələn yatmadım. Onda axşam çıxmıyor, axşam gəlməyib. Belə düşünürsən, yoxsa yəni bunu mən özüm belə istədim. Mən özüm istədim deyə bugün yemədim, bugün yatmadım. Bax, yəni buna mən belə deyim, yəni bu yaşda olan uşaqlar belə düşünməlidir ki, əgər mən hər gün səhər yeməyi yerəm, bir gün yemirəmsə, o demək ki, səhər açılmayıb. Və yaxud bu axşam yatmamışamsa demək ki, axşam çıxmayıb. Bax, belə cavablar verirlər. Bəs yaxşı, hansı məsələn müğənnilərə qulaq asırsan, mahnılara qulaq asırsan? Xoşuna gələn müğənni var? Anan Bir Azərbaycanlıdır. var Aha. Kimdir məsələn? Hansı müğənnidir? Azərbaycanlı. Adı nədir o müğənnidir? Adı Azərbaycan mahnısı, yəni Azərbaycan, ey qəhrəmanı vardı, Yani ondan hoşum gəlir. Müğənni, bəs hansı müğənnilərə qulaq asırsan? Hoşuna gələn müğənni yoxdur belə. Yani yoxdur. mahnı okuyanda. Aha. Bəs özün mahnı okuyursan, heç məsələn mahnı okuyursan hansı bir Yox, mahnı? yox. Məktəbdə Yoxdur, yoxdur. oxuyuram Səsin var, yəni mahnı okumağa səsin. yoxdur. Bəs şiir deyə bilirsən? Şeir bəlləyə Aha. Hansı şiiri məsələn? dərsə gedən bir uşaq. Çıxdı ucuz qoça, sürüşdü birdən birə, dərdi üstə yerə. Uşaq durub neylədi? Buza belə söylədi. Sən nəyə masana vur, adam yıxan sana vur. Yad yerə artar gəmin, əriyib çaya, suya dönərsən, axıb çaya gedərsən. Ay sağ ol, qəşəng şeiridir. Tanya'dan soruş gör bəyəndi sən. Ya da soru demlerim ah o cansızdı. Yox, mən çox canlı da başa düşür eşidir bizim. Başqa ama şeyler de bilirim. Çok şükür emeğin gitmedi boşa. Bir mağrur orduyla yerildin başa. Bu şanlı tarihtir. Kayıtlı şah. Zaferin mübarek senin ay vatan. Gedən her oğla ağardı saçı. Verilen gelenler derdin əlacı. Füzuli Qubadlı Cəbrayıl Laçın. Hünerin mübarek senin ay vatan. Ay sağ ol, çok geçen şeydi, əla. Məncə ya da bax, Tanya, mən bayaqdan deyirəm, sən kuklana niyə bu adı vermişsən, heç demədin. Hoşum gəlir çünkü bu adlar en sevdiğim adlar. En sevdiğin adı, aha, laf yaxşı. Məsələn, başqa dedin oyuncaqların var, onun yanındadır, başqa ne oynadırsan, məsələn, hansı oyuncaq var? Tanya'dan başka sevdiğim oyuncak yok. Ancak Tanya'yı seviyorum. Əsas Tanya. O gör onda Bir de sən bu nə qədər oyuncak var. seviyorum. Bir de o nədir? Ha, nə qəşəngdir. Aha, bu da qəşəng. Kırmızı papaktı. Çünkü başında kırmızı papak var. Çok qəşəng. Adı qəşəng baxdı. Ha, bax bu oyuncaq səs edən oxşamır. Yəni bu mahnı oxuyur, Yok, oxumur məncə. okumur. Var. Ben mi sen başa düşür? Belki bu kırmızı papak sen başa düşür. Yok, başa düşmüyor. Çünkü o da cansızdı. O da oyuncaktı. O hara bakır? Bu bence anan tarafa bakır. Yani o tarafa bakır. Bu bize bakmadı. Yo, şimdi baktı. Ha, geçen kukladı bak. Saçları ne renkti onun? Sarı. Biraz öyle bir
kök rəngini oxşura, yoxsa belə kürən deyirlər, elə bir rəngdir. Yox, sarı da. Sarı. Kırmızı papağı da kırmızıdır. Sonra geyimi nə geyinib o? Don geyinib deyəsən, o da kırmızıdır. Kırmızı papaq. Kırmızı papaq nağılına görə elə ona ad qoymuşsan, yoxsa? Yox, özü kırmızı papaq dəstində. Bax, bir sual da verim. Məsələn, sən anan ədəbiyyat müəllimdir də, Ziba müəllimə. Bizim onunla da video dərsimiz olacaq. Ziba müəllimə, yəni anan, məsələn, məktəbdə de ki, və yaxud kollecdə işləyir, müəllim işləyir. Ümumiyyətlə, evdə necə olur? Görürsən, anan şiirlər deyir özü üçün, yəni hansısa bir ədəbiyyatdan danışır, dərs keçir. Baxsan, ədəbiyyat müəllimi danışır. Ədəbiyyat müəllimi olduğu üçün danışır. Baxın, ədəbiyyat müəllimi olduğu üçün özü çox danışır, hə? Sən deyə belə hazır cavabsan. Bax, məsələn, Ziba müəllim kimi, yəni anam kimi danışa bilərsən, elə bil ki, dərs keçirsən də. Bax, elə bil ki, məsələn, mən şagirdəm, sən mənə dərs keçirsən. Məsələn, ədəbiyyat dərs keçirsən. Elə bil ki, anam kimi, bir dərs keçirsən. Ədəbiyyat dərsi nədir bilmirəm. Anamın dərsində çıxamıram ki, elə onun üçün. Elə keçmə, amma məktəbdə nə keçirsiniz? Həmin dərsi keçir. Müəllimin kimi də hansısa bir, məsələn, hansı fənlər keçirsiniz? Ana dili keçirsiniz, riyaziyyat. İndi özün hansını istəyirsən də, yəni riyaziyyat müəllim. Hər gün riyaziyyat keçirir, o misallar keçirir. Misallar da altı bərabərdir 12, 5 üstə gəl 5, bərabərdir 10, 5 üstə gəl 6, bərabərdir 11, 50 üstə gəl 50, bərabərdir 100. Baxma, sən deyirsən, indi dərs kimi ki, o kukla qırmızı papaqdır, bir də Tanya da oradadır. Qırmızı papaq gəldi, Tanyanı yaddan çıxartdın, amma bayaqdan deyirdin ki, mən təkcə Tanyanı çox istəyirəm. Amma hər gün Tanya. Hə, oradadır qırmızı. Sən onları dərs keçdir, denən ki, məsələn, müəllimsən. Necə dərs keçdir? Salam, əziz uşaqlar, müəllim kimi onlara dərs keçdir. Sabahınız xeyir, uşaqlar, necəsiniz? Məsələn, kimsə dərsini oxumur, Tanya dərsini oxumur, nə deyərsən ona? Tanya dərsini oxusa, dərslərə baxaram, qiymət qoyaram, verərəm təzən dəftərini ona. Əgər düz eləsə, ona 5 verərəm, ona səhv eləsə, ona 2 verərdim. Bəs 2 versən olursa olmaz, yəni bir də oxum, deyək ki, küsdü səndən, bir də oxum. Yəni, Əsma müəllimindən küsdü, bir də oxumadı. O, əgər oxumasa, birinci sinifdə qalar, ikinci sinifə geçənməz. Bəs, yaxşı, kukla mahnısı var, onu bilirsən, ay uzun saç qara göz, o mahnını bilirsən. Niyə? Qulaq asarsan da, bax o mahnıya. Uşaq mahnısıdır. Bilsən deyərdim, mən istəyirəm sən mahnı da oxuyasan. Aha, yaxşı. Bəs, deyə bilərsən, evdə nə ilə məşğul olursan? Bax, səhər durdun, bildin, gəldin. Sonra nə inirsən? Gəldin evə. Məktəbə. Planşetlə oynayın. Ev, məsələn, məktəbdən evə gəlsəydim, dərs eləyərdim. Bəs, yaxşı, belə deyək, sən indi, mən istəyirəm bugünkü cavabların əslində çox maraqlıdır, yəni inşallah yenə də səndən video çəkərik, doğrudan da çox maraqlı cavablar verirsən. Mən istəyirəm sənə qiymət verim, bax, bugünkü cavablarına görə. Səncə mən sənə neçə verməliyəm, yəni sən necə danışdın? Yaxşı cavab verdin. Yaxşı cavab verə bildin. Yəni, özüm bilmirsən. Aha, adının mənası nədir? Əsma, din adlı da Əsma. Hə, yəni, nə deməkdir? Mənası nədir bilirsən, yoxsa? Əsma, yəni, gözəl ad. Gözəl ad. Aha, gözəl ad. Yaxşı. Deməli, indi mən sənə qiymət verim. Bax, ən yüksək bal 10 baldır, amma mən sənə 2 də verə bilərəm, 1 də verə bilərəm. İndi mən də sənə, yəni sən Tanya verdiyin kimi 2 versəm,
neyin yersen, ki qiymət yazsan. Güləsən. Yaxşı. Sən də hirsini Tanya'dan çıxıb, sən də onunla iki yazarsan. Yaxşı, mən sənə yəni, tam səmimi bir bal verirəm, 10 bal. Burada tərsinə görün, amma 10 bal. Xoşuna gəldi 10 bal. Bəli. Ən yüksək bal. Səni alqışlayırıq. Çox sağ ol. Həqiqətən də çox maraqlıydı. Mən bir də müəllimlərə deyim, yəni bizi izləyən hər kəsə, tələbələrə, hər bir kəsə gedirim ki, biz Jean Piaget'in kognitiv inkişaf nəzəriyyəsindən danışırdıq və kognitiv inkişaf nəzəriyyəsinin hansı mərhələsi? Əməliyyat öncəsi mərhələsi. Buna ilkin əməli mərhələ də deyilir. 2-7 yaş aralığında olan uşaqlara aiddir ki, bugün biz bu videonu Əsma ilə çəkdik. Həmçinin Tanya və Qırmızı Papaq ilə onlar da qoşuldular bizə. Çox maraqlıydı Əsma cavabları. Və sonda istəyirəm ki, sağ olasasan, bax bizi izləyənlərə nə demək istəyirsən? Məsələn, sinif yoldaşlarına salam göndərə bilərsən, müəllimlərinə salam göndərirəm. Salam göndərsən. Sonra nə demək istəyirsən? İzlədikləri üçün çox sağ olun. İzlədikləri üçün çox sağ olun. Çox sevirəm sizi. Məncə onlar da sənin bu videodan sonra çox sevəcəklər. Çünki həqiqətən də çox ağıllı, çox istedadlı bir şagirdsən, uşaqsan. Çox sağ ol Tanya ilə Qırmızı Papağa da sağ ol deyək. Sağ ol, sağ olaşaq. Onları da göstər, sağ olaşsınlar. Tanya, yenə sən Qırmızı Papağı göstərdin. Tanya hanı bəs? Aha, sağ ol. Tamam, çox sağ ol. Və əziz müəllimlər, abituriyentlər, şagirdlər, yəni hər bir kəsə düşünürəm ki, maraqlı bir video oldu. İzlədiyiniz üçün təşəkkür edirəm.